2021-ci ilin döyüş hazırlığı planına uyğun olaraq təlim mərkəzləri və poligonlarda minatan batareyaların heyətləri ilə döyüş atışlı təlim məşqləri keçirilir. Şəxsi heyət ərazidə açılma və atəş mövqelərinin tutulması, hədəflərin aşkar edilməsi, atəşin korrekt edilməsi, eləcə də atəş mövqelərinin çevik dəyişdirilməsi üzrə normativləri yerinə yetirir. Hərbi qulluqçular həmçinin müxtəlif məsafələrdə yerləşən hədəflərin minatanlardan vurulması üzrə tapşırıqların öhdəsindən gəlməyə çalışır. Təlim məşqləri isə davam. Thank you.